Bugün səhər saatlarında Bakı metrosunda qatarların hərəkəti ləngiyib. Bu barədə Real TV-yə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov məlumat verdi. Hacı Aslanov Dərnəgül istiqamətində hərəkət edən qatarda maşinist texniki problemdən şübhələnib. Bu səbəbdən qatarı müayinə edib, bu hadisa 4 dəqiqə çəkib. Bu səbəbdən də ümumi xəttə ləngimə hiss olunub, xüsusən də səhər saatında, həm də üzü Dərnəgül istiqamətində olduğu üçün daha çox hiss olunub. Hal-hazırda xətlərdə interval arasında olan ləngimə aradan qaldırılıb, qatarların hərəkəti normal qrafik üzrə təmin olunub. Həmin qatarda da heç bir problem yoxdur, texniki problem olub sadəcə və qatar xəttə hal-hazırda işləyir.